Mehriban Əliyeva artık açık aşkar Kemalettin Fövqəladə Hallar Naziri Kemalettin Heydarovun mülklərinə əl qoyur. Bugün Kemalettinə məxsus Gilan Holdingin ləğv olunduğu rəsmən açıqlandı. Lakin holding bugün yox, bir müddət bundan qabaq ləğv olunubdu. Və Paşa Holdingin 1000 manat karşılığında Paşa Holding'e satılıb, açıq artırma ilə, yəni hərracdan Paşa Holding'e 1000 manada satılıb. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım. Deməli, bugün açıqlanıbdı, Gilan Holding ləğv olunubdu, rəsmi açıqlanıbdı. Amma bir neçə gün mü, həftə mi bundan qabaq, yəni bir müddət bundan qabaq yazılıb ki, 1000 manat hərraca çıxarılıb, güya da hərraca 1000 manat karşılığında Mehriban Əliyeva Kemalettinin Gilan Holding'ini aldı. Və bəli, Gilan Holding'in Kemalettin əvvəl 100% sahibi idi. Sonra orada ki, prezidentin qızları pay sahibi oldu, hər nə oldu. İndi isə milyardlarla qiymət olan holdingi 1000 manada aldı. Heç o 1000 manat da verməyib va İlham Əliyevə. Heç o 1000 manatı da verməyib Mehriban Əliyev Kemalettinə. Nəysə. Kemalettin Heydarov hətta ölkədən qaçmaq istəyirmiş. Hazırda onun üzərinə stop qoyulub. O ölkəni tərk edə bilmir. Nazirliyin xarici devlətlə hər hansı müqavilələrində, tədbirlərində iştirakına belə gedə bilmir, müavinləri gedir. Hay Allah Allah. Kemalettinin yerinə müavinləri xaricə göndərirlər. Doğrudan da neçə aylardır, neçə bəlkə də bir ildən, bir ilə yaxındır. Mən görmürəm Kemalettin harasa getsin. Heç bir ildən də çoxdur, bəlkə də bir neçə ildir görmürəm mən. Kemalettin Heydarovun başına bu hadisələrin gətirilməsinə əsas səbəblərdən biri də Kemalettin Heydarovun prezidentlik iddiası olubdu. O, Ramiz Mehdiyevlə bunu planlaşdırmışdı. Lakin Vasif Talıbovun ortadan götürülməsi Mehdiyevgilin planlarını pozdu. Hətta vəziyyət o həddə çatmışdı ki, Kemalettin İlhamı, Mehribanı aşaraq Şoygu vasitəsilə Putin'dən razılıq almağa çalışırdı Azərbaycan prezidenti gəlsin. Hətta Qabil bəy, siz deyirsiniz ki, 2013-cü ildə Rusiya İlham Əliyevi dəyişməli idi. Erdoğan qoymadı. Bax, o dəyişmək Kemalettinin hökumət başına gəlməsinlə nəticələnəcəkdi. Kemalettin prezident qoydurmaq istəyirdi 13-cü ildə Şoygu Putin vasitəsindən. O prezident olması üçün 10 milyard dollar da boyun olmuşdu Şoyguya, ayrıca təkcə Putinə, Şoygu yəni Putinə çatdırsın 1 milyard dollar. Putin isə buna razılaşmayıb. Putin Şoygu ilə münasibətlərinin getdikcə soyuqlaşması Kemalettinə də təsirsiz ötüşmür. Hazırda Kemalettin Heydarov çarəsiz durumdadır. O bir neçə gündür ki, vaxtını işə yox, ancaq içkiyə və qumara ayırır. Dəli kimi içir Kemalettin Heydarov. Və Kemalettin Heydarov hətta müxalifəti belə meydanlara tökmək üçün, meydan hərəkatı yaratmaq üçün hətta müxalifətə də böyük pullar buraxmışdı. Üstəlik də Rusiya Şeyh Ruslanla da arası yaxşı idi. Zaten bunlar Ramiz Mehdiyevin adamıydılar. Bir şey onda dindarları da meydana töksünlər. Dindarları da meydana tökməyə. Çünki onlar da çoxdur. Məscidlərdə hayhuy edib tökülmək olar. Hamıda Kemalettin nə tərz tanıyırdı? Çörək verən adam kimi. Çörək verən. Yəni xalq həqiqətən də belə bir situasiya yalansaydı ki, Kemalettin mi, İlham mı? Xalq o qədər Əliyevlərin əlindən bezir ki, nəinki Kemalettin, it də olsa, eşşək də olsa hamı onun dalına gedəcəkdi, ona səs verəcəkdi ki, o gəlsin, heç bir İlham Əliyev gəlməsin. Ona görə Qabil bəy, burada mən bir gün söhbət elədim ona, Qabil bəy, siz lider kimi önə atınızdır, hələ Kemalettin tam o fikrindən daşınmayıbdı. Hələ Kemalettin Heydarov tam fikrindən daşınmayıb, nə olsun Paşa Holding gəlinən aldan, nə olsun başqa-başqa şeylər. Hələ tam Kemalettin Heydarov prezidentlik fikrindən tam daşınmayıbdı. Onun üçün Kemalettin Heydarov, bax, Qabil, sizə hücumlar elətdirdi. Sizin reytinginizə zərbə vurmaq üçün hər cürə adamlar atdı ortaya. Hətta sizin o axsaqqal dediklərinizi sizə qarşı qoydurdu. Hətta karlar eləmək olur. Yəni, o baxım, dəyərli soydaşlar. Amma Mehriban Əliyeva bunu bilibdi və buna görə öz aləmində baskılar uyğulayıb, hər şeyin əlindən alıblar. Zaten bu Mehriban Əliyeva serona alasa da Kemalettin kimi hamısını tabana otuzdurubdu. Hamısının, elə bilirsiniz, Ziya Məmmədov olsun, oğlu olsun, Rövnək olsun, oğlu olsun. Bunların hamısı elə bilirsiniz, başına buyruq adamlardır. Hamısının aylığı var, kvartallığı var, onları verməlidirlər. Ola bilər İlhamdan qorxmayanı da İlham necə qorxudur? Erdoğan dalını dağıdar, Putin dalını dağıdar. Sizin hamınızın listəsi var, sizin hamınız aylığınızı, kvartallığınızı verməlisiniz.
aylarınızı, kvartallarınızı vermelisiniz. Ona göre değerli vətənlərim, değerli soydaşlarım, Kemaleddin Heydarov müxalifətə dəhşət pul ötürübdür. Dəhşətli dərəcədə pul ötürüb. Mən çox şey bilirəm, çox şey bilirəm. Çox şey bilirəm, amma demirəm. Hətta Kemaleddin Heydarov müxalifətə ən çox Qudrət Həsənquliyev vasitəsindən ötürübdür. Qudrət Həsənquliyev əvvəl Əli Kərimin mavini olubdur. Gördünüz mü, Vidadi İskəndərli özü açıq etiraf elədi. Açıq dedi ki, mən Qudrət Həsənquliyev vasitəsindən hər ay Kemaleddin Heydarovdan pul alırdım. Dələm və tələm, hər ay pul alırdım. Yəni bunu özü etiraf elədi. İndi sözüm onda yoxsa indi ən böyük güc mənim düzdür, bizim mənim yanındakılarla bəzən biraz qısqaçlıq edənlər var. Ola bilər, qısqaçlıq edənlər var, amma başqa cürə də çare yoxdur. Başqa cürə də çare yoxdur. Məni dəstəkləməkdən başqa çare yoxdur. Çünki mənə qarşı getmək sadəcə Azərbaycanda, xalqın içində, karyeranı itirmək deməkdir. Özün kimi, 1000-2000 sürtük baxacaqsa, 1000-2000 də özün kimi adamın içində çabalayacaqsa, mənə qarşı çıxmaq mümkündür. Qaldı ki, Qabil namus üçün yaşayan adamdır. Bu xalqın namusu mənim namusumdur. Yenə deyirəm, heç bir dənə siyasi məhbus olmayacaq. Kimsə düşünməsin ki, Qabil prezident olanda hardasa siyasi məhbus ola bilər, siyasi, necə deyərlər, sığınma alan adam ola bilər Avropada. Bir dənə siyasi mühacir olmayacaq Azərbaycanda. Ben burada deyirəm, ha, mən ölkənin başına gələn kimi bir dənə siyasi mühacir olmayacaq.